Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Sizləri Şuvalandan qucaq dolusu salamlayıram. Dəyərli izləyicilərimiz, biz bugün hal-hazırda Şuvalanda tramplinlər küçəsindəyik. 6,5 sotun içərisində, baxın, bu 300 kvadratdan yuxarı olan 6 otaqlı evin qısa olaraq təqdimatını edəcəm. Evdə nələr var, onu deyim sizlərə. Avtomatik olaraq darvaza, həyətdə, bağlı söhbətgah, üstü açıq, yanları açıq söhbətgah, manqal, oturmaq üçün gözəl bir güşə, daşma hovuz, aşma hovuz, yuxarıda uşaqlar üçün çimmək üçün dərinliyi dayaz olan bir hovuzdur. Oradan su axır tökülür. Daşma hovuza böyüklər üçün nəzərdə tutulmuş hovuzdur. Yaşıllığı, landşaftı görürsünüz. Birinci mərtəbədə yerləşir bir yataq otağı, qonaq otağı, mətbəx, ümumi sanitar qovşağı, çamaşırxana. İkinci mərtəbədə 4 yataq otağı var. 4 yataq otağının özünün, 2 yataq otağının özünün sanitar qovşağı var. Bir dənə də sanitar qovşağı mərkəzdə var. Ev ümumi olaraq 6 otaqlıdır. Bugünkü gündə isə 695 min start qiymətə müştərilərimizə təklif olunur ev sahibi tərəfindən. Evin ümumi təqdimatı Elmir Əmlak YouTube kanalında olacaq. Təşəkkür edirəm.